Əziz tamaşaçılar, hazırda mən Masallının Ərkivan kəndində məşhur sandıqça ustası Şərafət bəyin yanına gedəcəm. Yəqin ki, sizə də maraqlıdır. Sandıq necə hazırlanır, nədən hazırlanır, həmçinin mədən maraqlıdır. Ona görə gedək əl işlərindən daha yaxından sizi tanış eləyəcəm. Gəlin, kimişkalar da maşallah bizi salamlayır. Gəlin, gidişdik. Mən gedirəm, Şərafət bəy gedir. Salam, xoş gördük. Allah razı dəyməsin, Allah sağ olasın. Bizə o sandıqlar haqqda danışın. Necə hazırlayırsınız? Nədən hazırlanır? Mən maraqlıdır şəxsən. Həmişə də maraqlı olurdu. Məndə bizdə evdə anamda da var o sandıqçanın. Bu taxta rus taxtası, şəxsə deyən taxtadır. Bunu alıb evə gətiririk. Bunu hər ölçüsü, sandığın ölçüsünü kəsib, biz günə sərib qurudurur. Qurulandan sonra bunun birinci taxta işlərinin əlini sandığı dikəndən sonra belə dəmir üstünə çəkilir. Gördüyünüz kimi dəmirləri çəkilir. Dəmir çəkəndən sonra bir naxış vurulmaq üçün biz belə sadə yerin vururuz. Biz belə yerin deyirik. Yerin vurur, görürsünüz ki, yerin vurulur. Sonra bunu yeri quruyandan sonra burada cübəcə naxışda, hər sandığın öz naxışı var. Naxışda üstünə gələcək, bəzənəcəkdir. Hə, yəni, hə, nəsil, yəni atabada qalan bəli, sənətdir. Yəni mən öz atabalarımla, əmilərini belə öyrənmişəm. Mənim gözüm sizə, baş sizə. Biz buna yeri deyirik, yəni sadə yeridir. Bu yeri bir günə havanın içini asadı. Bu quruyandan sonra buna biz xonça naxışı vuracaq. Yəni cezik bəzəyi yazılacaq. Qoyun bura ki. Bəli, bunu görürsən, hərəsi bir cür bəzəyi bəzəkdədir. Orada aypara var, burada kreftlər görürsünüz üstləri. Hər bir bəzəkdə olacaq. Görürsünüz, bu bəzəyi o bəzəyə düzləmir, o bəzəyi öbür bəzəyə düzləmir. Baxın bir dənə. Gördüyünüz kimi, hər bir, bunlar demək olar ki, bir neçə cür naxışa üstünə çəkiləcək.